Bakıda qadını aldadaraq 7700 manat pul alan Masallı rayon sakini 1985-ci il təvəllüdlü Aygün Həsənova həbs edilib. O cinayət məcəlləsinin 178.2.4-cü dələduzluq maddəsinə əsasən məsuliyyətə cəlb edilib. Məlum olub ki, paytaxtda gözəllik salonunda çalışan Aygün tanış olduğu Pərvana adlı qadına özünü Bakının rayonlarından birində icra başçısının katibəsi kimi təqdim edib. Pərvanənin iş axtardığını öyrənən Aygün onu aldadaraq pul almaq niyyətinə düşüb. Bu məqsədlə o, Pərvaniyə işini dəyişdirəcəyini və icra hakimiyyətində katibə vəzifəsində boş qalan yerə təyin etdirəcəyini deyib. Buna inanan Pərvaniyə Aygünün təklifini qəbul edib, Aygün bu təyinat üçün 15.000 manat tələb edib və pulu ödəməsi üçün Pərvaniyədən 7700 manat alıb. Daha sonra Aygünün icra hakimiyyətində işləmədiyi və çoxsaylı şəxslərə borclu olduğu üzə çıxıb. Buna görə də onun barəsində polisə şikayət edilib. Avqustun 5-də Aygün Həsənova həbs edilib. Masallı rayon məhkəməsinin qərarı ilə ona 2 il müddətinə azadlıqdan məhrum etmə cəzası verilib.